Azərbaycanda akkreditə olunmuş diplomatik korpusun üzvləri, o cümlədən hərb ataşərlərinin Zəngilan rayonuna səfəri başlayıb. Səfər proqramında iqamətgahı Bakıda və Ankarada yerləşən 70-ə yaxın səfirlik və ondan çox beynəlxalq təşkilatın nümayəndələri, səfirlər, rəhbər şəxslər və digər diplomatlar, hərb ataşərlər, həmçinin Türkiyənin müvafiq dövlət qurumlarının nümayəndələri iştirak edirlər. Ümumilikdə 150-yə yaxın iştirakçını Bakı və Ankara şəhərlərindən daşıyan təyyarələr Zəngilan beynəlxalq hava limanına eniş edib. Qonaqlar Vəcə hava limanı ilə tanış olublar. Azərbaycana viza tələb olunan diplomatlara asan viza sistemi vasitəsilə elektron viza rəsmiləşdirilib. Diplomatik korpusun nümayəndələri səfər çərçivəsində Zəngilan və Qubadlı şəhərlərində bərpa və yenidən qurma işləri ilə tanış olacaq, həyata keçiriləcək layihələr barədə məlumat əldə edəcəklər.